işləmək lazımdır. Nə eləyim, hara işlədim? Getdim ofisantlıq işləməyə. Ən birinci iş yerim ofisant olaraq işləmişəm. Bir dənə kafe idi, Xaqlar tərəfdə, Əhməd tərəfdə, Ordubad kafesi. Reklamlar getmir. Desən yoxdur o kafe indi. 2013-cü il, 2005-ci ildə, 2005 idi. 2005-də qutardı, 2009-da mən institut bitirdim, bəli. Girdim ora, nəsə ən birinci çayvon vermişlər mənə, hələ birinci gün idi, 30 qəfi idi. İndi çox danışmışam onu da, necə sevinirdim 30 qəfiyə. Sonra nəsə orada işlədi, gördüm ki, orada biraz qazanmaq çətindir də, nə da iti dərişi də, daha yeni atımlar eləməyə, gör ki, yeni atım elədim də, indi öz ailəmdə. Getdim Şadlığa işləməyə, Şadlıq sarayında. Şadlıq sarayında işlədim uzun müddət, yəni deyə də, bir il mi işlədim, il yarım belə hardasa işlədim. Və işləyəndə də elə həvəslə işləyirdim, sevirdi öz işimizi. Baxmayaraq ki, ofisant idi. Sevirdi deyəndə də deyim, sevirdi, yox. Utanan vaxtlarım da olub, tanışlar oturanda qaçırdım, gizlənirdim. Yəni burada, deyirlər aradan bir, nə işləyirsənsə o işi sevmək lazımdır. O düz söhbətdir. O aradan bir, mən işləyirəmsə, məsəl üçün, ofisant, belə ideal özümü sevdirəm o işi falan, deyirəm ki, bu müddəti xərcləyirəmsə, ideal o işi görüm. Yenə də mən orada utanıramsa hansısa bir məsələlərdən, o iş mənim işimdə ölmür. Yəni, o işi tez bir zamanda dəyişmək lazımdır. Sonra məhlədə bir dəfə keçirdilər, o Venidə, belə mikroavtobuslarda, orada mən eşitmişim, bu Kirby aparatı var idi, plisoslar, 4400 manata. Sonra ora nə elədilər ki, bəs bizə işçilər lazım. Mən deyirəm, işçi lazımdırsa, dedilər ki, getdik nəsə, işə düzəldik. Elə birinci aydan başladı partlayış eləməyi. Partlayış eləməyi Moskvaya göndərdilər falan, bla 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 bla, manasız şeylərdən hamısı. Yəni, nəysə, işlədim orada, yaxşı işlədim, yaxşı, o başqa bir mövzudur, başqa bir, böyük bir emosiyalar, böyük bir, yəni, vaxt lazımdır ki, sırf o Kirby şirkətindən danışmışıq, çox gözəl şirkətidir. Çox şey öyrəndim orada. Emosiya, satış, ünsiyyət, psixologiya insanda, yəni satışda, əsasda. Yəni orada çox şey öyrəndim, o ayrı bir mövzudur, yəni tam. Sonra vaxt gəldi, əskəri xaraşo. Əskəriyə getmək lazımdır. Sevinə-sevinə gedirik, indi hara düşmüşük, birinci düşdüm Beyləqana, sonra Füzuliyə göndərdi, hər bir hissə dəyişildi. Düşdüm, çox həvəsli idim də, uşaqdan bizə atam həmişə idmançı olub, həmişə idmanla məşğul olub, siqaret çəkməyib falan. Mən həvəsli idim də, həm də atam hərbiçi olmuşdu deyə, hərbiçilərə böyük hörmətim var, yəni. Düşdüm Füzuliyə, kəşfiyyata, snayper. Bizə snayper də, elə bizim dilimizdə də. Düşdüm snayper, SVD, tanıdığımız yəqin. Bizə düşdüyüm 2 dənə fəxri fərman aldıq. 2010-da əskərdən qayıtdım. İndi əskərdən qayıdıb, heç yerdə işləməyib. Ən çox yaşayan problemlər, bütün bizim cavanlar. Hara gedirsən, ya təcrübə istəyirlər, nə təcrübə, cavandır, uşaqdır, nə təcrübə. Bili istəyirlər, bu nə bili də, dil bariyeri də var idi məndə, ingilis dili o vaxtı heç bilmirdim, indi heç olmasa biraz bilirəm. Hara gedirəm işə götürmürlər, hara gedirəm işə götürmürəm, biz sizə zəng eləyəcək, biz sizə zəng eləyəcək, biz sizə zəng eləyəcək, biz sizə zəng eləyəcək. Bəs dedim, nə eləyim mən bunları maraqlandırım ki, bir nəsə ilişim, başlayayım, ac idim də, işə də, yəni işləmək istəyirəm də, işləmək lazımdır. Sonra girdim bir dənə dükana, Targovoy da, baxdım belə, dedi, nə bilirsiniz? Dedim, Kitay dili bilirəm. Belə bunlar girdim, mən güldüm, nəsə biraz danışdıq, belə yalandan dedim, Kitay dili nə idi, yaxşı. Tündə yaxşı, biz sizə zəng eləyərik, həmişə kimi.